Hazırda Azərbaycan bazarlarında vəziyyət necədir? Yay mövsümü gəlir qarşıdan. Qiymətlər artır, artmır. Hansı məhsul növləri üzrə qiymətlər artır, hansı məhsul növləri üzrə qiymətlər azalıbdır? Azərbaycanda artıq demək olar ki, bir sıra kənd təsərrüfatı məhsulları demək olar ki, bazara çıxarılır. Faraş kartofdur, sonra istixana məhsullarıdır və bu məhsulların bazara çıxması nəticəsində bazarda ucuzlaşma baş verməlidir. Təəssüflər olsun ki, biz bunu hələ ki müşahidə edə bilmirik. Əksinə, biz kartofun qiymətinin baha olduğunu müşahidə edirik. Təsəvvür edin, keçən il əgər kartofun qiyməti təxminən 50-60 qəpik idisə, bugün 1 manat 50 qəpikdən yüksəkdir. Və eləcə də pomidor xiyarın qiyməti demək olar ki, 2 dəfədən çox bahadır. Əslində bu ondan xəbər verir ki, yenə əvvəlki kimi deməli, istehsalda çox ciddi azalma var. Əgər bugün təklif çox olardısa, əlbəttə bu özünü qiymətdə göstərərdi. Yəni, bazar həmin anda reaksiya verir, təklif çox olanda qiymət aşağı düşür. Və onu da deyim ki, baxmayaraq ki, bu il Rusiyaya göndərilən malın, məhsulun bir hissəsi geri qayıtdı. Təxminən 200 maşın, demək olar ki, Rusiya sərhədini keçə bilmədi. Və bu maşınların geri qayıtması əlbəttə bazarda, daxili bazarda bolluq yaratmalı idi. Yəni, o mal, məhsul Rusiyaya getmədi, deməli, daxili bazara çıxmalı idi. Bu da özünü bazarda həm də qiymətlərdə göstərməli idi. Bütün bunların hamısı ondan xəbər verir ki, təəssüflər olsun ki, bizdə istixana məhsullarında da azalma var. Baxmayaraq ki, biz hesab edirdik ki, artıq bu illərdən bu sahədə artım olmalı idi. Çoxlu sayda istixanalar inşa edilib, devlət vəsaitləri bu istiqamətə yönəlib, bir çox sahibkarlar demək olar ki, nisbətən ucuz kredit resursu əldə ediblər və bu özünü artıq bazarlarda göstərməli idi. Təəssüflər olsun ki, biz bunu müşahidə edə bilmirik. Amma digər tərəfdən enerji daşıyıcılarının qiymətləri də artıbdır. Enerji daşıyıcılarının qiymətinin artımı əlbəttə təsir edir. İstehsala təsir edir. Ancaq ümumi məhsuldarlıq bizdə aşağıdır. Burasındadır ki, elə digər ölkələrdə də təxminən qiymət eynidir. İndi biz əlbəttə istəyərdik ki, bu enerji daşıyıcıların qiyməti aşağı olsun. Ona görə ki, bu ölkə daxilində istehsal olunur. Onu deyim ki, əsas burada heç də enerji daşıyıcıların qiyməti deyil. Əsas hər hektardan əldə olunan məhsul. Bugün Rusiyada artıq Stavropol vilayətində elə istixanalar inşa edilir ki, orada hər hektardan ən azı 700 ton, təsəvvür edirsiniz bu rəqəmi, və 1000 tona qədər məhsul əldə olunacaq, xiyar pomidor əldə olunacaq. Bizdə bu göstərici 10 dəfə aşağıdır. Və bu da əlbəttə malın məhsulun qiymətinə təsir edən amildir. Yəni, maya dəyəri yüksəkdir. Maya dəyəri yüksək olduğu üçün, deməli, mal məhsul baha qiymətə təklif olunur. Əgər məhsuldarlıq artarsa, bu həmin anda məhsulun maya dəyərini aşağı salar və daha çox məhsul bazara çıxarılarsa bolluq yaranar, məhsulun qiyməti aşağı düşər. Azərbaycan hökuməti, yüksək vəzifəli şəxslər ölkənin ərzaq təhlükəsizliyi ilə bağlı neçə illərdir bəyanatlar verirlər ki, öz ərzaq təhlükəsizliyimizi özümüz təmin etməliyik. Bu sahədə vəziyyət necədir bu? Böyük miqdarda subsidiyalar ayrılır, kənd təsərrüfatı, aqrar sahəyə vəsaitlər yönəldilir. Nəticələri nədir? Bazarlarda qiymətlər niyə artır bunun müqabilində? Ümumiyyətlə, ərzaq təhlükəsizliyi deyəndə burada deməli, əsas odur ki, ölkənin əhalisinin ərzaq mallarına, kənd təsərrüfatı məhsullarına olan tələbatı fiziki şəkildə ödənilsin bir, və istehsal olunan məhsul, idxal olunan məhsul insan orqanizmi üçün zərərli olmasın, təhlükəli olmasın. İki, üçüncüsü, deməli, həmin malın, məhsulun qiyməti əhali üçün əlçatan olsun. Üç, dördüncüsü isə dayanıqlı olsun. Baxın, deməli, əsas dörd prinsipdir ki, bu prinsiplərin təəssüflər olsun ki, heç birinə hələ ki əməl edə bilməmişik. Nə mənadır? Birincisi, ölkə əhalisinin tələbatı qədər mal məhsul istehsal olunmur. Biz bir sıra əsas ərzaq malları var ki, onların bir-bir sadalaya bilərəm. Buğday istehsalından bağlı biz idxaldan asılıyıq. Keçən il 1 milyon 599 min ton ölkəyə buğday istehsal olunub. Bu ölkənin ərzaq buğdasına olan tələbatının 100% ödənilməsi deməkdir. Yəni, idxalın hesabına ödənilməsi deməkdir. İkincisi, süd istehsalı adam başına norma
360 litr olduğu halda biz ithalla bir yerdə 280 kilogram təmin edə bilirik. Deməli istehlakı adam başına norma 84 kilogram müəyyən olunduğu halda, bu beynəlxalq normadır, biz daxili istehsal və ithalın hesabına 33-34 kilogram təmin edə bilirik, yarıdan da aşağı. Eləcə də yumurtadır, şəkərdir, digər deməli məhsullarla ölkə əhalisinin ərzaq mallarına olan təminatını ödəyə bilmirik. Belə olan halda nə baş verir? Artıq ikinci əsas prinsip, ölkəyə gələn malın, məhsulun keyfiyyətinlə bağlı suallar yaranır. Biz apardığımız müşahidələr göstərir ki, deməli, ölkəyə keyfiyyətsiz kartof gətirilir. Keyfiyyətsiz 4-cü, 5-ci sinif buğda gətirilir. Yəni orada o yapışqanlığı aşağı olan, yəni ərzaq üçün nəzərdə tutulmayan buğda ölkəyə gətirilir. Və eləcə də ət, süd və digər məhsulların biz görürük ki, ölkədə bu məhsulda çatışmazlıq olduğu üçün ölkə keyfiyyəti aşağı olan daha ucuz mal məhsul gətirilir ki, bu da dediyim kimi artıq təhlükəsizlik üçün əsas vermir. Yəni keyfiyyətinlə bağlı problemlər olur. Və demək olar ki, qiymətlə bağlı biz sizdə dedik, yəni qiymət də yüksəkdir, əhali üçün əlçatan deyil, əhalinin alıcılıq qabiliyyəti aşağı düşdüyü halda ərzaq mallarının qiyməti qalxır. Bu da üçüncü prinsip, demək olar ki, üçüncü prinsip, əsas prinsiplərdən birinə əməl olunmur. Və nəhayət, deməli, istehsal dayanıqlı deyil, təminat dayanıqlı deyil və bu da özünü bazarlarda qiymətlərdə göstərir. Görürsünüzmü? Baxmayaraq ki, uzun müddət bu sahəyə maliyyə resursları ayrılıb, böyük həcmdə subsidiyalar verilib və hətta regionların inkişafı istiqamətində 50 milyard manatdan çox vəsait ayrılıb, 50.7 milyard manat və nəticədə ortada biz onu görürük ki, bizim ithaldan asılılığımız get-gedə artır və ölkəni keyfiyyətli ərzaqla ölkə əhalisini təmin edə bilmirik. Qiymətin normal dünya bazarında mövcud olan qiymətə uyğun yəni olmasını təmin edə bilmirik və bu istehsal təminat dayanıqlı deyil. Burada maraqlı bir cəhətə toxunaq. Ölkə büdcəsindən neçə illərdir ki, ərzaq buğdasından bağlı, buğda ilə bağlı, yəni subsidiyalar ayrılır, gübrələr verilir və ilaxır. Əgər biz ölkənin təminatını, əhalinin 100% təminatını xaricdən alırıqsa da, onda bu subsidiyalar niyə ayrılır, səbəbi nədir? Və ölkədə buğda istehsal olunmur. Ümumiyyətlə olunmur buğda istehsal. Yəni, əhalinin daxili tələbatı üçün heç buğda istehsal olunmur. Bəs istehsal olunan buğdalar haradadır? Bilirsiniz, keçən il Kənd Təsərrüfatı Naziri çıxış edərək bildirdi ki, ölkədə 1 milyon 800 min ton buğda istehsal olunub. Hani? Və 80 milyon buğda istehsalı üçün subsidiya verilib. Paradoks ondadır ki, bu sahədə subsidiyanın verilməsində, məhz deməli, hər hektara görə verilməsində marağı olan qüvvələr var. Və ölkədə istehsal olunan buğda demək olar ki, az həcmdədir, yəni deyilən qədər deyil. Birincisi, bunlar ki, deyilir, 3 milyon tona yaxın, 3 milyon hətta tondan biraz da artıq taxıl istehsal olunub. O cümlədən 1 milyon 800 min ton buğda. Bu qədər ölkədə ambar yoxdur. Yəni, o taxılı münbit şəraitdə saxlaya biləcək uzun müddətə ambar yoxdur. Ambar olmadığı halda, hətta o qədər taxıl istehsal olunsa belə, onu ondan ərzaq kimi istifadə etmək və yaxud da malqarada ondan yem kimi istifadə etmək bu səmərə verməz. Ona görə ki, istehsal olunan məhsulun saxlanması çox vacib şərtdir. Birincisi, o qədər istehsal olunması, yəni o rəqəmlərə şübhə var, ciddi şübhə var. Əgər siz deyən kimi o qədər mal, məhsul istehsal olunarsa, ithala ehtiyac yaranmazdır. Özdə onu da deyim ki, sizə mən qeyd elədim, ithal olunan buğdanın keyfiyyəti aşağıdır. Necə olur? Əgər biz keyfiyyətsiz buğda istehsal ediriksə, özümüz istehlak edək. Niyə keyfiyyətsiz buğdanı biz ithal etməliyik? Daha baha qiymətə. Onu da deyim ki, son bir ayda dünya bazarında buğdanın qiyməti kəskin şəkildə artıb. Təxminən hər tona 50 dollar artıb. Bu bizim üçün ciddi təhlükə yaradır. Yəni, ölkənin buğda ilə təminatı ithalın hesabına ödənildiyi üçün biz artıq indən sonra əldə etdiyimiz buğda daha baha olacaq. Yəni, hökumətin iddia etdiyi rəqəmlər şişirdilib,
reallığa uyğun deyil. Reallıq odur ki, ölkəyə 1 milyon 600 min ton keçən il burada idxal olunub. Və ayrılan resurslar, deməli, subsidiyanın səmərəlliyini təmin etmək üçün mexanizm qurulmalı idi. Normal mexanizm deməli, tətbiq olunmalı idi ki, ayrılan resurslar fermerlərə gedib çatsın 1, onların istehsalını artırsın 2, onların istehsal etdiyi məhsulun keyfiyyətini yaxşılaşdırsın 3 və onların deməli, istehsal etdiyi məhsulu rəqabət qabiliyyətli etsin. Bax, o vəsaitlər ki, bu sahəyə ayrıldı, təəssüflər olsun ki, elə ölkə başçısı da bunu təsdiq etdi ki, həmin vəsaitlər deməli, fermerlərə yox, məhsulun istehsalının artırılması istiqamətində yox, bəzi məmurların cibinə getdi. Bu statistikanı necə müəyyən edirlər? Yəni, bir var ki, bax, bu buğda istehsalı deyək ki, özəl sektor məşğul olur bundan və istehsalçı ilə Kənd Təsərrüfatı Nazirliyi, yəni statistik o rəqəmlər necə müəyyənləşdirilir ki, tutaq ki, bax, 1 milyon 800 min ton və yaxud 3 milyon ton ölkədə buğda istehsal olunubdur. Bu statistikanı hansı mənbələrə, hansı müstəqil mənbələrə istinadən müəyyən edirlər? Buna alternativ mənbələr varmı ki, bunun əleyhinə çıxar ki, bax, bu statistika düzgün deyil. Əgər bu o ət pişik məsələsi var da, deyir, bu ət isə pişik hanı, pişik isə ət hanı. Əgər bu qədər istehsal olunursa da buğda, ərzaq buğdası, bəs onda bütün 100% tələbatı niyə xaricdən alır Azərbaycan? Bu qədər də subsidiya ayrılır və qiymətlər də Gürcüstandan bahadır. Bilirsiniz, ümumiyyətlə beynəlxalq aləmdə demək olar ki, digər ölkələrdə, xüsusən inkişaf etmiş ölkələrdə taxılçılıqda məhsuldarlığı müəyyən etmək üçün asan bir üslub var, metod var. Yəni, digər ölkələrdə xüsusi avadanlıqlar var ki, kosmos vasitəsilə də, sputnik vasitəsilə hər hektardan nə qədər məhsul olacaq, əvvəlcədən hətta o proqnozu da müəyyən edə bilirlər. Təxminən orada 2-3% yanlışlığa yol verilə bilər. Əksər ölkələr demək olar ki, taxılçılıqla bağlı daha dəqiq rəqəmləri əldə edə bilirlər və bu əvvəlcədən, yəni bir müddət əvvəldən müəyyən olunur. Azərbaycanda ümumiyyətlə sizə deyim, hətta biz bəzi statistik rəqəmləri Statistika Komitəsinin rəhbərliyi ilə onu bir yerdə müzakirə etmişdik. Deməli, əvvəlcə bir rəqəm göstərilir, bir ilin bir rəqəmi göstərilir və növbəti ildə həmin rəqəm dəyişdirilir. Paradoksdur. Yəni, rəqəm bir olar da, istehsaldan bağlı. Və bu manipulyasiya ona görə edilir ki, deməli, sonrakı ildəki rəqəmi yüksək göstərsinlər. Və Azərbaycanda da indi bunu onlar deyək ki, müəyyən metodologiyaya uyğun həyata keçirildiyini iddia edirlər. Ancaq düşünürəm ki, burada sifariş var. Yəni, əgər sifariş olmasa, real olaraq ölkədə nə qədər məhsul istehsal olunur, bu məlumatı əldə etmək elə də çətin deyil. Ona görə ki, xüsusən buğda istehsalından bağlı, deyək ki, taxıl istehsalından bağlı, kiçik sahələrdən yox, orada ən azı 5-10 hektar sahələrdə əkin işləri aparırlar və artıq rayonlarda da, kəndlərdə də bu işlə kim məşğul olur bilinir. Tam aydın. Təmərküzləşib də artıq. Bəli, onlardan məlumat əldə etmək elə problem deyil. Ancaq həmin məlumatı əldə edib mərkəzə ötürmək, yəni, bu ola bilsin ki, kimlərin marağında deyil. Ona görə ki, bilirsiniz, ayrılan subsidiyaların, deyək ki, o güya əsaslı olduğunu təsdiq etmək üçün orada bəzi halda biz görürük ki, əraziləri geniş göstərirlər, böyük göstərirlər. Hətta son zamanlarda da bu belə hallara yol verilir. Bu da onunla bağlıdır ki, burada yenə deyirəm, marağı olan qüvvələr var. Təəssüflər olsun ki, hələ də onlar deməli, reallığın ortaya qoyulmasında maraqlı deyillər. Əksinə, bəzi faktların ört-basdır edilməsində maraqlıdırlar. Yeganə bugün bu deyək ki, vəziyyətdən çıxış yolu üçün təklif oluna bilər ki, hökumət ümumiyyətlə kənd təsərrüfatı məhsulu istehsalçıların hamısının bir vergi ödəyicisi kimi qeydiyyata alınmasını həyata keçirsin. Vergi ödəməsələr də
Yəni güzəşt oluna bilər. Ancaq bunlar qeydiyyətdə olacaq və statistik məlumatları bunlar artıq deyək ki, Dövlət Statistika Komitəsinə təqdim edəcəklər. Və bu həyata keçirilmədən belə indi onlar vergi ödəyicisi deyil də, təəssüflər olsun ki, bu davam edəcək. Yəni bax bu yanlış rəqəmlər, kimisə marağına xidmət edən rəqəmlər deməli hələ ki Dövlət Statistika Komitəsinə məlum ötürüləcək. Azərbaycan hazırda özünün hansı ərzaq məhsulları ilə tam təmin edə bilər? Çox təəssüflər olsun ki, Azərbaycan heç bir adda mal məhsulla özünü daxili istehsal hesabına ödəyə bilmir. Amma idxal edir axı. Bəli. İdxalla bir yerdə demək olar ki, biz meyvə tərəvəzə olan tələbatımızı ödəyə bilirik. Keçən il 317 min ton ölkəyə tərəvəz, meyvə tərəvəzi idxal olunub və nəzərə alsaq ki, 1 milyon tondan da çox istehsal olunub, bu bizim daxili tələbatı demək olar ki, tam ödəyir. İndi bir hissəsi də ixrac olunub. Ümumilikdə götürəndə yeganə sahədir ki, bu sahədə Azərbaycan özünü təmin edə bilir. Digər sahə ilə bağlı, dedim, həm istehsal, həm idxal bizim ümumi adam başına Dünya Səhiyyə Təşkilatının müəyyən etdiyi normaya uyğun olaraq daxili tələbatı ödəməyə yəni yetərincə deyil. Baxmayaraq ki, indi həm idxal olunur, həm istehsal olunur. Və sizə deyim, ölkədə malın, məhsulun qiymətinin yüksək olması elə məhz bununla bağlıdır. Yəni adam başına əgər o müəyyən olunmuş normaya uyğun həm istehsal olunsa, həm idxal olunsa, bizim ölkədə də malın məhsulun qiyməti digər ölkələrdə olduğu kimi dünya bazarında mövcud olan o konyunkturiyaya uyğun olaraq qiymətlər müəyyənləşər. Bax, elə ən birinci göstərici odur ki, bu ölkədə mal qıtlığı var, mal çatışmazlığı var, bundan da sui-istifadə edən qüvvələr var. Yəni, idxalda marağı olan qüvvələr var, daxildə bazarda qiymətlərin artırılmasında marağı olan qüvvələr var və çox təəssüflər olsun ki, bax, bugün onların marağı daha üstündür, nəinki əhalinin deyək ki, ərzaqla təminatı. Amma Azərbaycan mal ixrac edir də kənd təsərrüfatı məhsulları. Hansı mallar ixrac edir? Azərbaycan əsasən ixrac etdiyi istixana məhsullarıdır. Faraş kartofdur, almadır, xurmadır. Yəni mövsümü məhsullardır. Bu təxminən hardasa 200 min tona yaxın, 250 min tona yaxın belə illərdə dəyişir. Meyvə tərəvəzdir. Və digər kənd təsərrüfatı məhsullarından bağlı bizdə indi pambıq düzdür, texniki bitki kimi pambıq məhsulunu biz ixrac edirik, lif ixrac edirik. Tütün ixrac edirik 3500 ton. İndi son zamanlar ola bilsin biraz bu ixracda indi bu ildən başlayaraq artım oldu. Ona görə ki bu sahəyə müəyyən qədər fikir verilib. Və onu da deyim ki, indi düzdür bu qida məhsulu deyil, texniki bitkidir. Bu il pambıq sahələrini deməli yonca sahəsinin azalması hesabına artırıblar. Taxıl ərazisinin azalması hesabına artırıblar, digər tərəvəz məhsullarına azalması hesabına artırıblar və çox təəssüflər olsun ki, burada da deyək, işləri normal qaydasında qura bilməyiblər. Baxın, indi bizə yerlərdən şikayət gəlir Aran bölgəsindən, onlara təklif olunan və onlara satılan pambıq toxumu yaxşı çıxış verməyib, sonra bəlli olub ki, bu toxum çürüyüb. Yəni, bu da onunla bağlıdır ki, bu il deməli təklif olunan pambıq toxumunun tən yarısı keyfiyyətsiz olub və artıq demək olar ki, orada təkrar əkinə, təkrar səpinə kəndlilər başlayıb. Bu idxal olunmuş toxumlardır da ölkə toxumçuluq sənayesi bu sahədə o qədər də inkişaf eləmir. Burada iş burasındadır ki, çox düzgün qeyd edirsiniz ki, toxumçuluq Azərbaycanda inkişaf etmədiyi halda deməli bundan sui-istifadə ediblər. Bir var, keyfiyyətli toxum gətiriblər, 5 manatdan onu təklif ediblər kəndliyə. Bir də bundan suyu istifadə edən, orada deyək ki, taxıl, üzr istəyirəm, pambıq emalı zavodunun baş bilənləri belə hesab ediblər ki, onlar keçən ilki məhsuldan əldə etdiyi çiğitdən toxum kimi istifadə etmək olar. Ucuz qiymətə 40 qəpiyə satıblar və anlamayıblar ki, bu sonda fermerlər üçün çox baha başa gəlib. Yəni, onlar yenidən elə bilin ki, hər hektar üçün 100 manat xərç çəkməli olublar və bu da əlbəttə onlar üçün böyük vəsaitdir.
İdxalda Gömrük Komitəsi bir mənalı şəkildə bildirir ki, idxalda monopoliya aradan götürülübdür. Siz necə hesab edirsiniz? Bilirsiniz, bir mənalı olaraq demək ki, bugün idxalda monopoliya götürülüb, bunu sözlə demək mümkün deyil. Bu, bazarda özünü göstərməlidir. Əgər bugün deməli, idxalda monopoliya olmasa, Azərbaycanda kartofun qiyməti 1 manat 50 qəpik deyil, 50 qəpiyə düşərdi. Ona görə ki, qonşu ölkələrdə biz bilirik, İranda, Türkiyədə kartofun qiyməti Rusiyada çox ucuzdur. Hətta ətin qiyməti düşərdi. Bugün deyək ki, iri buynuzlu malqara gətirilir ölkəyə və həmin iri buynuzlu malqara xüsusi adamlar vasitəsilə gətirilir və kəsim üçün gətirilir. Bir müddət burada saxlanılır və sonra kəsmə verilir. İlə birbaşa kəsmə verilənlər də var. Və ətin qiyməti düşərdi. Südün qiyməti düşərdi. Qonşu ölkələrdə çox ucuzdur bu məhsulların. İndi düzdür, istixana məhsullarının qiyməti, məsəl üçün, Rusiyada yüksəkdir, ancaq Türkiyədə ucuzdur. Bizə də Türkiyədən gəlir. Yəni, bax, bir mənalı olaraq demək ki, bugün deməli, o sərhəddə monopoliya götürülüb, bu özünü əməldə göstərməlidir, bazarda göstərməlidir. Bazarda qiymətlər normal şəkilə düşəndə artıq bunu hamı etiraf edəcək ki, yəni imkan var ki, xaricdən gedib ucuz mal məhsul gətirib Azərbaycan bazarına təklif edəsən, ucuz qiymətə satasan əhali. Vəziyyətdən çıxışı nədə görürsünüz? Çünki Azərbaycan hökuməti strateji yol xəritəsi haqqında qərarlar qəbul edibdir, müəyyən islahatlarla bağlı bəyanatlar veribdir. Vəziyyətdən çıxışı nədə görürsünüz? Bu istiqamətdə hansı işlər görülməlidir? İndi o strateji yol xəritəsində mən tanış olmuşam. Təsvirlər olsun ki, orada çox ziddiyyətli məqamlar var. Təsəvvür eləyin, orada demək olar ki, kənd təsərrüfatı üzrə mütəxəssislər o işə cəlb olunmayıb. Yəni, kənd təsərrüfatı sahəsindən bağlı hissəsindən söhbət gedir. Orada belə təkliflər verilir ki, ölkədə deməli, qüvvəli yemin həcmini 20% artırmaqla, ümumi süd istehsalını, ət istehsalını 20% artırmaq mümkün olacaq. Çox primitiv yanaşım olur. Yəni, mən bunu misal olaraq gətirəm. Əgər ölkədə, yəni bugün 12 min ton deməli, qüvvəli yem istehsal olunur, bunu 20% artırmaq, yəni onu südə çevirəndə təxminən 0,5% süd artımı demək. Görün, nə qədər primitiv yanaşıblar. Bir yerdə, deməli, belə təklif olunur ki, 20% deməli, gübrələrdən istifadə artırılacaq və məhsuldarlıq 20% artacaq. Digər tərəfdə, ekologiya ilə bağlı hissəsində qeyd olunur ki, deməli, tətbiq olunan gübrələr 20% azalaraq ekoloji tarazlıq yaradacaq. Yəni, o sənəd ki, onu adlandırırlar, mən deyərim sizə, məndə belə bir təəssürat yarandı ki, bunu instituta qəbul olunmuş birinci kurs tələbəsinin yazdığı referat səviyyəsindədir. Yəni, bunu ciddi sənəd kimi qəbul eləmək düzgün deyil. Ona ümid bəsləmək ki, bu strateji yol xəritəsini həyata keçirərək nəyəsə nail olunacaq, bu düzgün yanaşma deyil. Ümumiyyətlə, Azərbaycanda elmə, təhsilə, xüsusən peşə təhsilinə xüsusi önəm verilməlidir. Günü bugündən bu sahədə mövcud olan problemlər aradan qaldırılmalıdır. Bugün bizim alimlərin səviyyəsi, müəllimlərin səviyyəsi, bu sahə ilə məşğul olanların səviyyəsi təhsillər olsun ki, Sovet dönəmində olan səviyyədən də geridə qalıb. Bu sahədə işləmək lazımdır. Biz elmi inkişaf etdirmədən kənd təsərrüfatını inkişaf etdirə bilməyəcək. Artıq ortada nümunə var. Hollandiya nümunəsi var. Ortada İsrail nümunəsi var ki, İsrail demək olar ki, elə bir şəraitdə kənd təsərrüfatını inkişaf etdirib ki, orada su problemi var. Bilirsiniz ki, daha istidir və bugün dünyanın kənd təsərrüfatı üzrə ən inkişaf etmiş ölkələrindən biridir. Yəni, bu nəyin sayəsində buna nail olublar? Elmin, deməli, təhsilin inkişafının sayəsində. Və əgər elm inkişaf etdirilməsə, təhsil inkişaf etdirilməsə, başqa işlərin görülməsi, bu sahəyə böyük həcmdə maliyyə resurslarının ayrılması heç bir fayda verməyəcək. Çalışmaq lazımdır ki, bizim fermerlər, bu sahə ilə məşğul olan sahibkarlar, deməli, bilik bacarıqlarını artırsınlar. Bu sahənin problemi var. Özü son 20 ildə demək olar ki, kənd təsərrüfatı sahəsində, xüsusən biologiya sahəsində
elə yeniliklər var ki, onu bilmədən, yəni o yeniliklərdən bəhrələnmədən məhsul istehsalını artırmaq bu mümkün olmayacaq. Yəni bax biz çalışmalıyıq ki, bizim bütün fermerlər, torpaq sahibkarları elmə yiyələnsinlər və onların bilgisi olsun. Avropada ali təhsili olmayan fermer ola bilməz. Bizdə ancaq 870 min aliyə pay torpağı verilib. Təsəvvür edin. Bunların demək olar ki 90% ümumiyyətlə bu sahədən bir xəbərdir. Baxmayaraq ki onlar vaxtı ilə kənd təsərrüfatında işləyib, ancaq onların savadı yoxdur. Onların o sahədə bilgisi yoxdur. Onlar deyək ki vaxtı ilə agronomların, zootexniklərin verdiyi tapşırığı həyata keçiriblər. Özlərinin deyək ki müstəqil qərar qəbul etmək, hər hansı bir problem yaranarsa həll etmək. Bu istiqamət indi özdə bazar iqtisadiyyatı olduğu üçün bunların bazarla da bağlı bilgisi olmalıdır. Bunun üçün də onları hazırlamaq lazımdır. Çox sağ olun gəldiyinizə görə, təşəkkür edirəm. Sağ olun.